Həqiqətdə məcburi köçkün sayı qaçqınların sayından daha da çoxluq təşkil edir. Ümumilikdə Azərbaycanın 9,7 milyon əhalisindən 1,2 milyonu qaçqın və məcburi köçkündür. Bu o deməkdir ki, Azərbaycanda hər 10 vətəndaşdan 8-i öz torpağından erməni aqressiyası icbatından köçürür. That of Azerbaijanis, Syrians, Kashmiris and all IDPs, refugees across the world. Unutmamalıyıq ki, biz təkcə ət və sümükdən ibarət deyilik. Bizdə hisslərə malik olan, eyni istək və arzulara paylaşan və sayılıb seçilən dəyərlərə malik olan birisiyik. Nəzərinizə çatdırım ki, ləyaqət qida kimi vacibdir və hər birimiz bu dünyada öz yerimizi tutmağa layiqik. Let us remember that we are not just bones and flesh. We are all emotional beings who share the same desire to be valued and desire to matter. Let us remember that dignity is as important as food, and we all deserve our place in the world. Mən öz çıxışımı qısa bir şeirlə başlamaq istəyirəm və bu şeir təkcə mənə yox, bütün məcburi köçkünlərə aiddir. I want to start my speech with a short poem that applies not only to myself but all internally displaced persons. 20 ildən çoxdur ki, qaçqın düşərgəsində yöndəmsiz dar pəncərəsindən boylanıb, dünyanın gözəlliyinə baxıram. Adım qaçqın, özüm qaçqın, soyum qaçqın, sonum qaçqın, yaşamaq ünvanım yox. Həyat mənə bu dünyada bir məhbəsdir. Hayqırıram bu məhbəsdən. Səsimi kimsəyə çatmır deyəm ki, bəsdir, daha yaşaya bilmirəm. Bəsdir, bəsdir, bəsdir. I am citizen of this world, who has been compelled to live as an IDP for more than 20 years, looking at the beauty of the world through narrow, rough windows of camp I call my home. I am an IDP. My domination is IDP. My family members are IDP. My end is IDP. My life is a prison in this world without fixed abode. Shouting from the prison, no one to listen. The voice doesn't reach anyone to say, that's enough, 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 I can't live anymore. Bunları deməklə vurgulamaq istəyirəm ki, baxmayaraq dünya üzrə insanların yaşam tərzi inkişafa doğru gedir. Yalnız belə bir acı taliyə yaşayan insanların sayı 65 milyona çatır. Azərbaycan qaçqın və məcburi köçkünlərin sayına görə 65 milyonun 1,5 milyonu təşkil edir. Azərbaycan məcburi köçkün və qaçqınların sayına görə dünya ölkələri üzrə ən yüksək yeri tutur. Ermənistanla qəddar müharibənin nəticəsində Azərbaycanlılar öz torpağından olmuşdular və nəticədə qaçqın düşərgələrində, çadırlarda, istifadə olunmayan fabrik və dəmir yolu qatarlarında çox ağır şəraitdə yaşamağa məhkum olmuşdular. Onlar yurtlarından qovulan zaman hər bir şeylərini itirmişdilər. Those Azerbaijanis displaced from their homes due to the brutal war with Armenia were forced to live in refugees camps, tents, disused factories and railway tracks under very difficult conditions. They lost all their property as they fled for their lives. Artıq 20 ildən çoxdur ki, mənim ailəm məcburi köçkün həyatı yaşayır. Biz 1993-cü ildə Füzuli rayonunun bir hissəsi alındıqdan sonra biz evlərimizi tərk etdik, erməni təcavüzündən qaçmaq məqsədi ilə və eyni zamanda rayon erməni blokadasında olduğu üçün biz İran ərazisinə qaçdıq. For more than 20 years, my family has been IDPs. We had to flee our homes in 1993 after the occupation of part of the Füzuli region. In order to escape Armenian aggression, we passed through Iranian territory, as the region was suffering under the Armenian blockade. Erməni təcavüzündən xilas olmaq üçün biz İranın ərazisinə qaçdıq, çünki rayon erməni blokadasında idi. Sonra biz Azərbaycanın digər bölgəsinə gəldik. Bir müddət sonra Bakıya gəldik və yataqxanaların birində məskunlaşdıq. Biz hər bir şeyimizi itirdik. We then came to one of the Azerbaijani regions. After some time, we moved to Baku and settled in one of the dormitories. We lost all our property and belongings. Azərbaycan dövlətinin yardımına baxmayaraq, biz öz evlərimizə qayıtmaq istəyirik. Despite the help of Azerbaijani government, we want to return home.
Ata-babalarımızın qəbirləri doğma torpaqlarımızda yerləşir. Biz onları ziyarət etmək istəyirik. Bizim üçün burada hər bir şərait yaradılıb, lakin bizim ata-baba yurdumuz oradadır. The graves of our ancestors remain in our native lands. We want to visit them. All conditions have been created for us here, but our homeland is there. Müasir Azərbaycan tarixinin insan böhranına məruz qalması və Dağlıq Qarabağ üzrə həll olunmamış Erməni-Azərbaycan münaqişəsi geniş tanınmalıdır. The humanitarian impact of modern Azerbaijani history and the unresolved Armenian-Azerbaijan conflict over Nagorno-Karabakh should be better known. Bu ədalətsizlikdir. Bu insanların bəlbətçiliyi geniş miqyasda tanınmayır. It's deeply unfair that plight of these people is not acknowledged more widely. 80-ci illərin sonunda ermənilərin ərazi iddiası və hərbi təcavüzü nəticəsində Azərbaycanın 20% torpağı Dağlıq Qarabağ ərazisi və onun əhatə edən 7 rayon işğal olunmuşdur. Armenia's territorial claims in the late 1918s, the ensuing military aggression resulted in the occupation of around 20% of Azerbaijani territory comprising Nagorno-Karabakh and the 7 surrounding regions. Qafqazda yerləşən iki dövlətin qəddar müharibəsi nəticəsində 1 milyondan çox Azərbaycanlı qaçqın və məcburi köçkün həyatı yaşamağa məhkum olmuşdur. A million Azerbaijanis became refugees and IDPs in the aftermath of the brutal war fought between the two South Caucasus republics. 1992-93-cü illərdə bu say 1 milyonu göstərirdi, lakin əhalinin təbii artması nəticəsində son 25 ildə bu göstərici yüksəlmişdir. The figure amounted to around 1 million in 1992-1993, but during the past 20 years it has increased according to the natural growth rate of the country's population. Dağlıq Qarabağın ətraf və Ermənistanla sərhəddə yerləşən rayonların işğalı nəticəsində 700 min insan öz yerlərindən köçürülərək məcburi köçkünə çevrilmişdir. Onlar müvəqqəti əhalinin sıx məskunlaşdığı 1600-dən yuxarı yerlərdə Azərbaycan ətrafı 62 şəhər və regionlarda yerləşdirilmişdir. In Nagorno-Karabakh, the adjacent regions and the regions bordering Armenia and occupied Nagorno-Karabakh, around 700,000 people were deprived of their places of residence and became IDPs. They are temporarily settled in 62 cities and regions of Azerbaijan across more than 1,600 densely populated areas. Bu çox vacib məsələdir ki, Azərbaycanlıların Ermənistandan uzun illər boyunca çıxarılmasına dırnaqarası baxılmasın. Ermənistan Azərbaycana qarşı 10 illiklər boyunca etnik təmizləmə siyasəti aparmışdır. It's also important not to overlook the deportation of Azerbaijani people from Armenia, which has continued for many years. Armenia has committed an ethnic cleansing policy against Azerbaijanis for decades. Azərbaycan Qaçqın və Məcburi Köçkünlər Komitəsinin hesablamasına əsasən 1948-52-ci illərdə 150 min Azərbaycanlı evlərini tərk etməyə məcbur edilmişdir. From 1948-52, 150,000 Azerbaijanis were forced to leave their homes according to the Azerbaijani State Committee for Refugees and Internally Displaced Persons. Bundan başqa 250 min Azərbaycanlı Ermənistanın sonraki 1988-92-ci illərdə aparılan etnik təmizləmə siyasəti nəticəsində evlərindən məcbur çıxarılıb qaçqına çevrilmişdilər. Ötən əsrin son rübü Azərbaycan qaçqın və məcburi köçkün böhranı ilə üzləşmiş bir sıra ölkələrdən biridir. Furthermore, an estimated 250,000 Azerbaijanis were expelled from their native lands and become refugees as a result of latest ethnic cleansing perpetrated against Azerbaijanis in Armenian territory from 1988 to 1992. For the past quarter century, Azerbaijan has been one of the many countries that have been burdened with the issue of refugees and internally displaced persons. Bu danılmaz faktordur ki, Azərbaycan dövləti qaçqın və məcburi köçkün problemini prioritet məsələyə çevirib və davam edən münaqişənin qurbanlarının yaşayış tərzini yaxşılaşmasını böyük geniş nəzarət altında saxlayır.
It's undeniably true that Azerbaijani government has made the refugee and IDP problem its highest priority and currently pays enormous attention towards elevating the living conditions of these ongoing victims. İndi Azərbaycan dövləti müvəqqətiyyətlə qaçqın və məcburi köçkünlərin yaşayışını, rifahı və işlə təmin olunması üçün yönəldilmiş proqramın müvəffəqiyyətlə həyata keçirilir. Currently, Azerbaijani government is successfully implementing a program focusing on improving the living conditions of refugees and IDPs and increasing their employment opportunities. Neft sektorunun inkişafına başlandığı bir dövrdən qaçqın və məcburi köçkün statusunu daşıyan hər bir kəs sosial yardım və müavinət alıb təmin olunmuşdur. Azərbaycan neft sektorunun inkişafının başladığı dövrdən son 10 illikdə kasıbçılığın səviyyəsi məcburi köçkünlər arasında 75%-dən 15%-ə enmişdir. 2007-ci ildə 12 məcburi köçkün düşərgəsi bağlanmışdır. Those who hold refugees and IDP status have been granted compensation and benefits, and extensive measures have been implemented to ensure their social protection since the Azerbaijani oil strategy began to bear fruit. The IDPs has sharply decreased, dropping from 75% to 15% over the past decade. In 2007, a total of 12 IDP camps were closed. Avropa Birliği Qaçqınların Aile Komşularının direktor müavini Henrik Nordentoff'un sözlərinə görə qaçqın və məcburi köçkün üzrə həyata keçirilən bütün proqramlar nəzərdə keçirilib və Avropa Birliği qaçqınların, aile komşularlığı qaçqınların hüquqlarını qoruma və sosial təhlükəsizliyini təmin etmə təcrübəsini yüksək dəyərləndirir. Henrik Nordentoff, Deputy Director of UNHCR, viewed the measures that have been implemented and noted that UNHCR is interested in applying the model of Azerbaijani experience, such as strengthening the protection of rights and social security for IDPs and refugees. Dövlətin böyük əmək sərf etməyinə baxmayaraq, hələ də 400 min məcburi köçkün ağır şəraitdə, köhnə və yararsız yerlərdə məskunlaşdır. Despite enormous effort made by the government, the estimated 400,000 IDPs continue to live under the difficult conditions in old and unsuitable accommodations. Və sonunda vurğulamaq istəyirəm ki, biz doğma torpaqlarından çıxarılıb qaçqın və məcburi köçkün həyatına məhkum olmuşlarıq. Və ümid edirik ki, münaqişə tez bir zamanda öz həllini tapacaq və doğma torpaqlarımıza dönəcəyik. To conclude, we had to leave our native lands and live the lives of refugees and IDPs, retain desire to return home and waiting for the conflict to be resolved soon. Bunlara baxmayaraq, beynəlxalq ictimaiyyət Azərbaycan xalqına qarşı olunan ədalətsizliyə, insan haqlarının pozulmasına, münaqişənin erməni tərəfindən həllini tapmamasına və Avropa Birliyinin Təhlükəsizlik Şurasının 1993-cü ildə qüvvəyə minmiş qətnamələrinin həyata keçirilməməsinə və erməni hərbi qüvvələrinin Azərbaycan torpaqlarından çıxarılmamasına qarşı göz yumur. However, the international community turns a blind eye to the injustices against the Azerbaijani people and the violation of their rights, whilst failing to take action against Armenia to facilitate conflict settlement, enriched in the 4 UN Security Council resolution passed in 1993 that demand withdrawal of Armenian forces. Bu da onu göstərir ki, beynəlxalq aləmdə qaçqın və məcburi köçkün problemlərinin həlli yolunda böyük boşluqlar var və burada iştirak edən hər kəsi bu problemlərin həlli üçün ümumi konvensiya tərtib etmək üçün təşəbbüs göstərməyə çağırıram. Diqqətinizə görə minnətdarım. There are significant gaps regarding the way in which the challenges faced by IDPs and refugees are dealt with at international level. And I call upon those present to organize a general convention confronting these issues. Thank you for your attention.